Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanın əməkdar artisti Prezident təqaüdçüsü Firudin Ələkbərov vəfat edib. Biri az bildirir ki, bu barədə apaya sənətçinin qızı Gülşən Ələkbərova məlumat verib. O bildirib ki, atası bu gecə ürək çatışmazlığından vəfat edib. Firudin Ələkbərov 1921-ci ildə Gəncə şəhərində anadan olub. Gəncə və Bakıda musiqi texnikumunu bitirib. Əmək fəaliyyətinə Gəncə Dövlət Filarmoniyasında başlayan sənətçi 1946-78-ci illərdə Azərbaycan Dövlət Filarmoniyasının sonra 1992 ilə dək Askonsert Dövlət Qastral Konsert Birliyinin solisti olub. 1991-ci ildən Əhməd Cavad adına Bakı Mədəni Maarif Texnikumunda, 1993-cü ildən 3 saylı, 2000-ci ildən Əhməd Bakıxanov adına 6 saylı uşaq musiqi məktəblərində tar müəllimi işləyib. 1941-1945-ci illərdə əməkdə fərqlənməyə görə 1986-cı ildə əmək veteranı medallarına, 1989-cu ildə əməkdar artist fəxri adına, 2002-ci ildə prezident təqaüdü, 2005-ci ildə isə Heydər Əliyev fondunun təqaüdünə layiq görülüb Azərbaycan televiziyası və radiosunun qızıl fondunda lent yazıları var. O sonuncu müsahibəsini bu ilin sentyabr ayında Seymur Elsevərin Bizimkilər proqramına vermişdi. Allah rəhmət eləsin.